Doğuşun arvadı. Mən həmişə elə deyirəm də, elə bütün xəbərlərdə doğuşun arvadı deyirəm. Çox gözəl sözdür. Doğuşun arvadı. Tutaq, mənim həyat yoldaşımla bağlı mənim adımı bir yerdə çəksin. Nə filan kəsin arvadı. Çox gözəl səslənir. Doğuşun arvadı. Ac qalaram, amma üç nöqtə. Görək nə deyirlər bunlar. Doğuş bəy, nə deyim? Nə söyləyib ki, Xoşqədəm xanım arvadı, Doğuşun arvadı bu qədər belə reaksiya verib. Aparıcı, bəli. Doğuşun arvadı müğənni əri Doğuşla bağlı efirdə açıqlama verib. O, günaydın Azərbaycan verilişində bildirib ki, həyat yoldaşı ucuz qiyməti toy məclisinə getmir, əcəb deyir. Danışacağım söhbət Doğuşun qatıldığı toy və tədbirlərdən aldığı qonorarın, yəni pul miqdarından gedir. Görək Doğuş bəy neçəyə gedir? Eləcə də bizim Doğuş deyir ki, həyatı boyu ac qalaram, amma sənətimi ucuza satmaram. Mən olsam ucuz qiymətə də toylara gedərəm. Fikirləşirəm ki, o ruzidir, Allah onu mənə verib. Doğuşun arvadı deyib, Doğuş ucuz toylara getmir, yəni yüksək qonorarla toylara gedir. Doğrudan da bugün 5 manat aşağı, sabah 10 manat yuxarı pul qazanaram. Doğuşun arvadı dedim, amma Doğuş elə düşünmür. O deyir ki, küçələrdə nəziyyətlə bu mərhələyə gəlib çatmışam. Ac olsam da sənətimi heç zaman ucuza satmaram. Sənətimi bu dərəcədə ucuz qiymətləndirənlərin məclisinə gedib oxumaram. Doğrudan da Doğuş asanlıqla gəlib Doğuş olmayıb da, Doğuşun arvadı, onu siz başa düşməlisiniz. Asanlıqla bu sənətə gəlməyib. Yəni, bəzi biz arxivlərdən bəzən çıxarırlar, yayım edirlər, baxırıq, Doğuş necə əzab, əziyyətli bir həyat keçirib, çox bir ziqzaq həyatı olub da. Amma bugün gəlib Doğuş olubsa, təbii ki, onun çıxartdığı qərara siz də hörmətlə yanaşmalısınız, hər birimiz hörmətlə yanaşmalıyıq, onun öz çıxartdığı qərardır və özünə aid olan qərardır. Təbii ki, məndən bu qədər. Sarı Səfra Bahadırdan.